2019-cu il yanvarın 1-dən Azərbaycana gətirilən avtomobillərə tətbiq edilən idxal aksiz dərəcələrinin artırılmasına baxmayaraq idxalda artım qeydə alınıb. Bu, əvvəlki illərdə avtomobillərə olan tələbatın azalması ilə bağlıdır. Bu ilin yanvar-iyul aylarında Azərbaycana 22.974 ədəd müxtəlif təyinatlı avtomobil idxal olunub. Dövlət Gömrük Komitəsinin məlumatına görə, bu, ötən ilin eyni dövrü ilə müqayisədə 1,96 dəfə çoxdur. İqtisadçı Vüqar Bayramov bildirib ki, bu artım ölkəyə idxal edilən avtomobillərin coğrafiyasında dəyişikliklərin göstəricisidir. Əgər əvvəlki illərdə Azərbaycan iş adamları və sadə vətəndaşlar qonşu Gürcüstandan avtomobil idxal edirdilərsə, 2019-cu ildə idxalın azalması müşahidə olunur. Bu hal cari ildən etibarən bütün növ avtomobillərə tətbiq edilən idxal aksiz vergilərinin artırılması və Avro 4 standartlarının tətbiq edilməsi ilə bağlıdır. Bununla istehsal ili köhnə olan avtomobillərin Azərbaycana idxal edilməsi dayandırılıb. Biz Azərbaycan hökumətinə iqtisadi sosial inkişaf mərkəzi olaraq ölkəyə idxal edilən avtomobillərin tətbiq edilən gömrük rüsumlarının aksiz dərəcələrinin yenidən baxılması və xüsusən müəllif gücü aşağı olan avtomobillərin tətbiq edilən idxal aksiz dərəcələrinin artırılmasını təklif edirik. Aksiz dərəcələrinin artırılması ölkə daxilində avtomobil parkının köhnəlməsinə gətirib çıxarır. O baxımdan biz təklif edirik ki, ölkəyə yeni və müəllif gücü nisbətən kiçik olan avtomobil idxalının təşviq edilməsi üçün bir adamlar üçün tətbiq edilən rüsumlar azaldılsın. Ümumiyyətlə deyək ki, sahibkarlar yeni, amma müəllif gücü kiçik olan avtomobillərin Azərbaycan idxalını həyata keçirir. İstehsal ili yeni və mühərrik gücü kiçik olan avtomobillərin idxalının təşviq edilməsi üçün tətbiq edilən idxal rüsumlarının azaldılması təklifi artıq hökumətə təqdim olunub. İqtisadçının sözlərinə görə bu tıxacların və qəzaların sayının azalmasına hesablanıb. Jali Qurbanova, Gəncə.